Salam əziz izləyicilər, kanalıma xoş gəlmişsiniz. Bugün mən sizlər üçün qazan kebabının resepti ilə paylaşacağım. Əvvəla onu qeyd eləmək istəyirəm ki, əgər mənim videolarımı mütəmadi olaraq görmək istəyirsinizsə, like etsəz və abunə olsaz, mənə çox dəstək olarsınız. Deməli, qazan kebabı üçün bizə lazım olan ərzaqlar. Əvvəla toyuq lazım olacaq, soğan. Bizdə bol soğan sevdiyi üçün soğanı bol eləyirəm. 3 ədəd nar, pul biber, qara istiyod və duz lazım olacaq. Başlayaq. Gördüyünüz kimi, əziz xanımlar, mən soğanı uzun-uzun doğradım. Narı dənələdim, toyuqları yudum və ləyənə qoydum ki, suyu süzülsün. İndi başlayırıq pişirməyə. Deməli, əvvəlcə qızdır, tavanı mən qızdırıram ki, toyuqları möhürləyəcəm. Artıq demək olar ki, istidir. Toyuqları qızarana kimi möhürləyirəm. Gördüyünüz kimi, toyuqlar möhürləndikdən sonra duzunu, pul biberini və qara istiyotunu tökürəm. Suyu çəkilənə kimi tavanı, ağzını bağlayıram. Soğanın yarısını ayrı bir tavada qızılı rəng alana kimi qızardıram. Toyuqlar qızarandan sonra qalan soğanı əlavə edirəm. 50 qram da yağ əlavə edib ağzını bağlayıram. Soğanlar qızarandan sonra üzərinə yarım çay qaşığı sarı kök və 3 xörək qaşığı ya bulyon ya da su əlavə edirəm ki, soğanlar diri qalmasın və altını azaldıb üzərinə nar əlavə edirəm. Qızaran soğanımıza narları əlavə edirik. Biraz narı da soğan çayla qovururuq.
rəngi dəyişənə kimi qovururuq. Ağzını bağlayırıq ki, biraz özünü tutsun. Artıq soğançamla narım hazırdır. Altını söndürürəm. Toyuq pişəndən sonra qatacam toyuğa. Tavamı dəyişdim. İri tavaya qoydum. Baxın, soğan itib. Görsənmir soğan. Amma gözəl, çox gözəl dad verəcək. İndi toyuqlarımız da pişib artıq. Nardan soğanı tökürük. Narı əlavə elədim toyuğa. Bax, görürsünüz. Əgər biraz da turşməzə olmasını istəyirsinizsə, bir balaca sumaq əlavə eləyə bilərsiniz. Mən də əlavə eləməyəcəm. Bunu aşın yanında, kartofun yanında, kartof qızartmasının yanında yiyə bilərsiniz. Qarnir kimi çox gözəldir. İndi bunu ağzını bağlayacağım. Yenə biraz qoyacağım ki, biraz özünü, narla toyuqlar özünü tutsun. Görürsünüz. Narın suyu tamı toyuğa keçsin. Mənim artıq qazan kebabım hazırdır, gördüyünüz kimi. Siz də pişirin, nuş eləyin. Onu da qeyd eləmək istəyirəm ki, bu resepti mən nənəmdən öyrənmişəm. Həyatda qalan bütün nənələr Allah can sağlığı versin. Ölənləri də ki, Allah rəhmət eləsin. Buradan nənəmi çoxlu-çoxlu qucaq dolusu öpücüklər yolluyuram. Çox sağ olun ki, məni izləyirsiniz. Abunə olmağı və like etməyi unutmayın.